Cəllabadın icra hakiminin birinci muavini Qalib Xudaverdiyev. Biz kasıblara, qazilərə, şəhid ailələrinə köməkliyi dəymiyik. Haqsızlıq olunuyuk, anca torpaq satmaqla, anca rüşvət qorcuqla dolanıyıq. Kanalımıza Cəllabad rayon Xəlilli kənd sakini Həmzə Sadıqov müraciət edərək bildirir ki, onun evi qəzalı vəziyyətdədir və o bununla bağlı Cəllabad rayon icra hakimiyyətinə məlumat verib. Əlavə edir ki, bununla bağlı icra hakimiyyətindən ona heç bir köməklik olunmayıb və hazırda isə evi qəzalı vəziyyətdə olduğu üçün yaşamağa yerinin olmadığını deyir. O kanalımız vasitəsilə aidiyyatı qurumlara müraciət edərək ona köməklik göstərilməsini xahiş edir. Kanal 13 olarak karşı tarafında mövqeyini işıqlandırmağa hazırıq. Təfərrüatlar video reportajda. Mən buradan səslənirəm Prezidentimiz İlham Əliyevə, Cənab İlham Əliyev, Mehriban xanıma, mənə köməkli olsun. Cəllabadın icra hakimində haqsızlıqlıq gedik. Cəllabadın icra hakiminin birinci muavini Qalib Xudaverdiyev. Biz kasıblara, qazilara, şəhid ailələrinə köməkliyi dəymiyik. Haqsızlıq olunuyuk, anca torpaq satmaqla, anca rüşvət qorcuqla dolanıyıq. Heç kimi qəbul eləmək, qəbul elədiyi adamlar da qovulur. Mənim özümü şəxsən otağından iki dəfə qovub. Neçə dəfə müraciət eləmişəm, getmişəm, demişəm, Qalib müəllim, mənim evim aşıq. Deyə gözlərim aydınlaşıq, mən sən üçün ev tikməyə oturmamışam burada. Mən sənə köməkli eləyəm mərəm. Qışdə qar sularından evimi torpaq axıntısı oldu, evim partladı, evim qəzalı vəziyyətdədir, orada burada qalır, evim polu yoxdur, çürüyüb, ilanlar evin içində gəzək, yaşadığım yerdir, baxa bilərsiniz, qışda mən burada yaşayam, burada insan Qalib Xudaverdiyev, Rafiq Cəlilovun adamları yaşayar. Cənab Prezident, sizdən xahiş eləyəm artıq dərəcəsində, mənə köməkliyə eləyəsiniz, mənim evim qəzalı vəziyyətindədir, sağ olsun ikinci mavin, Nazım Şükürov bir kamaz daş gətirdirdi, tökdirdi həyətimə. Ondan başqa mənə heç bir yerdən köməkliyi gəlinməyib. Mənim də Nazım müəllim məni işə düzəltdi, sağ olsun. 280 manat maaş alıyam. Onu da işıq puluna da borcum var, dükanlara borcum var, ödəyə bilməyəm. Sağ olsun Nəzərov Mədəd, bizim kənd səveti. İki dükanımın borcunu o ödəyib, evimin ərzaqını alıyıb arada. Bir də ki, mənim həyətimə Nazım müəllim daş yollamışdı, maşın girməyə yer yox idi. Zəng elədim, gəldi, sağ olsun. Cibindən 150 manat traktora pul verdi, mənim həyətimə yolaşdırdı. Allah onu bizlərə çox görməsin. Kaşı, Qalib Xudaverdiyevdə Nəzərov Mədəd kimi işçi olaydı. Prezidentimizin dediyi işçi Nəzərov Mədəddi, Nazım Şükürovdu, Elnur Şükürovdu, media işçisi. Onun da mənə köməkliyi deyib, Allah onda dayağında dursun. Elnur müəllim qışda mənə çox köməkliyi eləyib. Malik Həsənov da mənə qışda çox köməkliyi eləyib. Ancaq Qalib Xudaverdiyevlə Rafiq Cəllov bizə başçı verilib, ancaq başçı döydü. Niyə görə? Gedəksən qəbuluna dediyi işi görməyik, kasıba köməkliyi eləməyik.